Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhər Şəhidlər xiyabanında 12 yanvar 1994-cü il tarixində Ağdamın Güllücə kəndində şəhid olmuş Zamanov Hikmət Salmanoğlunun anım günü tədbiri keçirilib. Tədbir iştirakçıları torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Sonra şəhidimizin ruhuna dualar oxunub. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd edib ki, 1-ci Qarabağ müharibəsində Qubadlı rayonundan 238 nəfər şəhid olub. Onlardan 11 nəfəri Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Şəhidlərimizdən 8 nəfəri 6 yanvar 1994-cü il tarixində Ağdamın Güllücə kəndində eyni gündə şəhid olub. Ümumilikdə 20 nəfər Qubadlı rayon sakini Ağdamın Güllücə kəndində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. 44 günlük vətən müharibəsindən sonra Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsakovun köməkliyi ilə Qubadlı rayonunda milli qəhrəmanların qəbrüstü abidələri yenidən götürülüb. Qəbrüstü abidələrin bərpası hələ də davam edir. Digər çıxış edənlər şəhidimizlə bağlı öz xatirələrini bölüşüblər və qeyd ediblər ki, şəhidlərimizin ailələri həmişə dövlət tərəfindən diqqət mərkəzində olub. Son illər respublikamızda şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi, onların mənzil məişət şəraitinin yaxşılaşdırılmasına yönəlmiş tədbirlər bunun bariz nümunəsidir. Çıxış edən şəhidin anası Naidə Zamanova göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, 1-ci Vitse Prezident Mehriban Xanım Əliyevaya minnətdarlığını bildirib. Sonda vətənpərvərlik mövzusunda və şəhidimizin ruhuna həsr olunmuş şeirlər səsləndirilib. Bildirək ki, Zamanov Hikmət Salmanoğlu 17 iyul 1973-cü il Qubadlı rayonunun Fərcan kəndində anadan olub. Qarabağ hadisələri ilə əlaqədar könüllü olaraq Əliyar Əliyevin komandir olduğu tabora daxil olub və rayonun Ermənistanla sərhədyanı kəndlərində düşmənə qarşı döyüşlərdə şücaət göstərib. Onun son döyüşü 1994-cü il yanvarın 12-sində Ağdamın Güllücə kəndi ətrafında olub. Düşmənin xeyli sayda texnikasını və canlı qüvvəsini məhv etməsinə baxmayaraq özü qəhrəmanlıqla şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin.